Salam, hər vaxtınız xeyir. Kanal 13 İnternet Televiziyasının efirində Kamran Mahmudovun təqdimatında aktual verilişinə baxırsınız. Bugünkü qonağımız keçmiş siyasi məhbus, seçkilərin monitoringi və demokratiyanın tədrisi mərkəzinin sədir mavini Bəşir Süleymanlıdır. Bəşir bəy, xoş gəlmişsiniz studiyamıza. Çox sağ olun. Bəşir bəylə biz son günlər gündəmdə olan bir çox məsələlər barəsində danışacağıq. Elə əsas keçək bugünün hadisəsinə. Milli Məclisdə amnistiya aktı qəbul olundu bugün. Nə gözləntiniz var amnistiya ilə bağlı? Əslində bu təşəbbüs yaxşı olardı ki, bu daha çox bizim gözlədiyimiz siyasi məhbuslara və günahsız həbs olmuş digər vətəndaşlara tətbiq olunardı. Amma gözlənilən budur ki, bu belə deyək də həbsdə 10 min vətəndaşı deyilənə görə mən də son qərarı təbii ki görə bilmədim, amma bəli, söhbətlərdə var ki 10 minə şamil olacaq, 3500 azadlığa çıxacaq, bəli, amma son variantı hələ ki bilmirik. 10 min məhkumu əhatə eləyir, amma ümumilikdə o həbsdən azad olunmanın sayı azdır. Yəni 10 minin tərkibində cərimələr, şərti azadlıqda məhrum edilmiş şəxslər də var. Amma həbsxanadan konkret olaraq məhkum olmuş şəxs, həbsxanadan çölə çıxanlar çox az rəqəmlərdir. Hətta mən Əsəbəli Mustafayevin açıqlamasını gördüm ki, biz 3500 nəzərdə tuturduq. O dedi, hətta 1500 nəfər ola bilər bu azadlığa çıxanların sayı. Bu, yəni məyus edicidir ki, bu az adama şamil olunur. Çünki əvvəla bizdə həbsdə saxlanların, yəni məhkum olunanların sayı çoxdur, yəni digər ölkələrə nisbətdə. Hətta Avropada, Avropa ölkələrinə nisbətdə biz bir neçə yer tuturuq. Yəni yaxın onluğa düşürük ki, bizdə həbsxanada olanların sayı çoxdur. Digər tərəfdən ölkədə iqtisadi krizis var və bu yolla da xeyli pula qənaət eləmək olar. Yəni Ədliyyə Nazirliyinə ayrılmış pula bu məhkumları, yəni cəzasının yarı hissəsini çəkən və yaxud da üçdə birini çəkən adamlara şamil eləyib onları azadlığa buraxmaq olar. Digər tərəfdən bizim qəbul elədiyimiz, o cümlədən yerli və beynəlxalq ictimaiyyətin qəbul elədiyi siyasi məhbuslar var ki, təbii ki, bizim gözləntilərimiz və açıqlamalardan belə başa düşdük ki, bu həmin maddələrə şamil edilmir amnistiya aktı. O cümlədən bundan əlavədə söhbət siyasi məhbuslardan gedir, siyasi və vicdan məhbuslardan gedir. Təbii ki, onlardan gedir və bunlara şamil olunmur. Bu bizi məyus edir ki, biz istəyirdik ki, bu günahsız yerə həbs olunmuş insanlar azadlığa çıxsın, ən azından amnistiyanın qərarından. Digər tərəfdən bəzən qərəzli və əsassız yerə və yaxud da kimlərinsə sifarişi ilə siyasi olmayan şəkildə həbs olunan onlar da var. Bunlara da şamil eləmək olar. Bunlara da azadlığa nail olmalı. Yəni, bu böyük məhkumları əhatə eləyə bilərdi. Amma təəssüfdür ki, yenə də bizim gözləntilərimiz öz əksini tapmadı. Fərqli fikirlər var bu amnistiya aktı ilə bağlı. Bir çoxları fikirləşirlər ki, həddən artıq insanların cəzaya məhkum olunmuş insanların, yəni cinayətkarlardan gedir söhbət. Onların azadlığa çıxması bir çoxlarında qorxu və təhlükə yaradır. Bir çoxları isə bunu sizin kimi bu insanlara azadlıq vermək baxımından yaxşı addım kimi qiymətləndirir. Siz nə düşünürsünüz? Bu demokratik addımdırmı? Əslində, mən özüm də bilirsiniz ki, məhkumluq həyatı yaşamışam və orada da imkan oldu. Bizə bu şərait yaratdılar, çox sağ olsunlar. Orada da müşahidələrimiz apardıq, həm məhkumlar arasında onların sosial vəziyyəti, onların cinayət törətməsi vəziyyətləri, onların cinayətkara düşməsi yolları araşdırdıq. Müəyyən adamların uzun müddət imkanı oldu ki, onların bir araşdırmasını da aparam, özüm üçün maraqlı idi ki, axı nə qədər belə cinayətkarın sayı çoxalır və yaxud da məhkum olmanın, cəzaların ağırlığından bağlı. Mən ümumilikdə bu, biz elə cinayət işi açılanda əvvəl də bilirdim bu hansı. Azərbaycanda cəzalar çox ağır verir, çox sərtdir. Baxın, hətta bir dəfə məhkum olunmuş, birinci dəfə cinayət törədən adama, tutaq ki, 7 ildən 12 ilə göstərirsə maddənin diapazonu və ona ən ağırı verirlər. Yəni, prokuror istəyir 10 il, məhkəmə də standartdır sanki Azərbaycanda. Baxın, məhkəmə qərarında minimum 1 il azardır. Yəni, ümumi fəlsəfəni yanaşmanı deyirəm. Təbii ki, istisnalar var. 1 il azadlıq, 9 il verir, gedir və bu gedir orada 9 il müddətində bir doğrusu, belə deyək də, təsadüfən, tutaq ki, dələduzluq yolundan kimdənsə pul alıb, qaytara bilməyib, krizisə düşübdür.
o qədər elə adamlarla rastlaşmışam ki. Krizisə düşüb və bu adam 9 il həbs alıb gəlibdir. Təsəvvür edin, bu adam 9 ilini geçsək cinayət aləminə malik adamlarla və cinayət törədən anlaqlı vəziyyətdə, yəni şüurlu şəkildə cinayət törədən adamlarla bir yerdə yaşamağa məhkumdur. Və 9 ildə bunun psixologiyasına necə təsir edə bilər və bu geri dönərkən cəmiyyətə necə faydalı ola bilər? Bilirsiniz, bizdə yanaşma fərqlidir. Yəni, sovet psixologiyasından yanaşırlar. Biz insanı cinayət törədərkən, Azərbaycan söhbəti siyasətlə gedir biz deyəndə, yəni hakimiyyətin yürütdüyü siyasəti nəzərdə tuturam. Təbii, Ədliyyə Nazirliyinin bu hüquq məsələsindən bağlı. Cinayət törədərkən insanları yalnız cəza kəsib göndərməklə işlərini bitmiş hesab edirlər. Bəs onların cəmiyyətə yenidən dönüşü var, qayıdışı var. Və bu ölüm deyil. Bu, bir müddətdən sonra onların yerindən cəmiyyətə, ailəyə, yaşadıqları yerə qayıtmasıdır. Biz onları necə qaytarırıq geri? Bax, birinci növbədə bunu fikirləşmək lazımdır. Mən çox ciddi orada müşahidələm nəticəsində baxırdım ki, bu insanlar, baxırsan, normal insandır, cinayət törədibdir, ya təsadüfən, avtoqəzadır və yaxud da dələduzluqdur. Bunlar təbii ki, belə deyək, digər adam öldürmə və anlaqlı şəkildə bir neçə dəfə oğurluq eləmək, narkotik davamlı istifadəsi və onun satışına məşğul olunan eyni kateqoriyaya malik insanlar deyil. Təsadüfən avtoqəza nəticəsində ölümə səbəb olur və adam gəlib ora düşür və uzun müddət həbsdə qalır. Və yaxud da qız qaçırma məsələsində iştirakçılıq var. Bilirsiniz ki, əvvəl bu adam oğurluğundan bəli eyni indi eyni kateqoriyaya düşür və bu adamlarla bir qrupda olan, o prosesdə iştirak edən adamlar var ki, 4 nəfərə də 9 il, 8 il, 10 il cəza çəkiblər. Yəni, bir nəfər qız qaçırmaq istəyir, 4 nəfər də bunu iştirak edir. Təbii ki, mən qəbul eləmirəm. Bunu qız qaçırmaq təbii ki, bu düzgün addım deyil. Düzgün addım deyil, bir hüquq müdafiəsi olaraq bunları biz qəbul eləmirik. Amma bunu cinayət yolundan yox, bunu təbliğat yolundan aradan qaldırmaq lazımdır. Marifləndirmə. Bəli, marifləndirmə kampaniyası həyata keçirmək lazımdır. Televiziyalar bu barədə ciddi təbliğat qurmalıdır ki, və çox adam heç bilmir ki, mən orada həbs olunarkən var idi adamlar, caban adamda 18-19 yaş var, hansısa dostları çağırıb, gediblər, iştirakçı olub, bilməyib, heç bilmirdi ki, bu qədər bunu cəza gözləyir və havalanmışdı o ki, mən 8 il, 9 il burada oturacaq. Belə proseslər var ki, bunlarla ciddi məşğul olmaq lazımdır. Bunlar bizim vətəndaşlarımızdır. Bunlar getdilər ora və 7 ildən, 8 ildən sonra qayıdacaqlar, onlar mənlə bir gey yaşayacaqlar, mənim qonşum olacaq. Maraqlı məqama toxundunuz, Məşəbək. Cəmiyyətə adaptasiya və inteqrasiya məsələsini toxundunuz. Bir çoxları elə işsizlikdən, bir çoxları iş tapa bilməməkdən, burada yenidən həyata adaptasiya ola bilmədiyindən yenidən həbsxananı seçməli olurlar, yenidən ora qayıtmaq istəyirlər. Bu faktlar da var Azərbaycanda bir xeyli. Yeri gəlmişkən, son günlərin ən çox diqqət çəkən məsələlərindən biri də elə insan haqlarından söhbət düşmüşkən, insan haqları müvəkkili ombudsman Elmira Süleymanovanın bəzi məsələlərdə tutduğu mövqeydi, xüsusən də bu heykəl qalma-qalına görə həbs olunmuş, təqsirləndirilən və narkotik onlara qarşı, narkotik iddiamı irəli sürülən iki gənclə bağlı onların işgəncəyə məruz qalması faktlardır və ombudsman aparatından görüş keçiriblər və həmin gənclərin heç bir işgəncəyə məruz qalmadığını bildiriblər. Buna bağlı fikirləriniz nədir? Buyurun. Əvvəla onu deyim ki, heç kəs özünü ifadəyə görə həbs oluna bilməz, qanunsuz olaraq həbs oluna bilməz. Biz bunu təbii ki, bu gənclərin bu şəkildə həbs olunması və onların həbsdə olarkən işgəncələr məruz qalmasını pisləyirik və onu təqdir etmirik, qəbul etmirik və tələb edirik ki, və bilirsiniz ki, onunla bağlı sənət dayanmış ki, bu işgəncəyə müraciət haqqında bir qədər sonra geniş danışacaq. Ondan bağlı araşdırmalar aparsın. Ancaq çox təəssüflər olsun ki, biz bunu yeni şahidi olmuruq və dəfələrlə bunu şahidi olmuşuq. Özümüz də bununla bağlı əvvəl dövrlərdə, müraciətlərdə. Ombudsman aparatı bu məsələlərdə öz üzərinə düşən işin öhdəsindən, belə deyək də, yumşaq desək gəlmir. Yəni, o özü şəxsən ombudsman gedə, aparatdan nümayəndələr gedə orada və o cürə işgəncəyə məruz qalmış, ən azından bizim onun vəkili vasitəsindən onun yazdıqlarının şahid olmuşuq. Şəxsin heç bir işgəncəyə məruz qalmadığı fikrini gəlib cəmiyyətə açıqlaya, bu yumşaq desək doğru yanaşma deyil, bu qəbul edilməzdir. Bilirsiniz, bu polis inkar eləyə bilir bunu. Təbii ki, öz qurumunda işgəncənin olduğunu boynuna almaz. Amma ombudsman bunu inkar eləməməlidir. Əgər ombudsman bunu inkar eləyirsə də, deməli, bu yerində deyil. Buna yenidən baxmaq lazımdır bu aparata, bu institutda.
bu işkəncə faktı var ortada və belə deyək, gəlib ictimaiyyətə bu cür açıqlama vermək doğru yanaşma deyil. Ombudsman belə bir açıqlama verməsi, yəni faktı deyil, belə deyək, işkəncə verənlərin tərəfini tutmasından nə nəticə çıxartmaq olur Bəşir bəy? Əslində belə nəticə çıxardı ki, bu insan haqları üzrə müvəkkil deyil, hansısa dövlət qrupunun müdafiəsi rolunda çıxış eləyir. Mən ona görə deyirəm ki, hazırda bu vəzifə, bu aparat öz fəaliyyətindən, öz üzərinə düşünülən missiyasından, nizamlanmasına uyğun fəaliyyət göstərmir. Ona görə buna yenidən baxmaq lazımdır. Bu aparat, əgər bu dövlətin digər qurumlarını mənafiyindən çıxış eləyəcəksə də bu ambulsal aparatın saxlanmasına nə ehtiyac var? Mən doğrudan deyirəm, bir qurum yaranıbdır və ona da dövlətdən büdcəsindən maliyyə ayrılır. Niyə görə saxlayırıq biz qurumu? Əgər heç bir vətəndaşın problemlərini vaxtında və adekvat araşdırmayacaqsa. Keçmiş məhbuslar olaraq bir sənəd imzalamışdınız, müraciət imzalamışdınız. Mən istəyirəm bu sənəd barəsində geniş və ətraflı məlumat verəsiniz. Səhv etmirəmsə orada bir neçə keçmiş siyasi məhbusların adları var idi. Onlar da imza atmışlar. İntiqam Əliyev, Anar Məmmədli, Tofiq Yaqublu, Yadigar Sadıqov və səhv etmirəmsə sizin də adınız var idi. Midasılar, Rəsul Əfərov var idi. Geniş məlumat verərdiniz. Buyurun. Bəli, biz elə bayaq qeyd elədiyim məsələlərlə bağlı biz hökumətə müraciət ünvanlamışıq ki, polis şöbəsində iki gəncə qarşı belə bir işgəncənin baş verməsindən bağlı faktlar ortaya çıxır. Və bu faktlarla bağlı nə polis orqanı, nə prokurorluq orqanı, nə digər hüquq mühafizə orqanları, o cümlədən siyasi hakimiyyətdən heç bir bu faktların araşdırmasından bağlı heç bir addım atılmır. Əksinə, həm polis, həm digər qurumlar bunu təksib etməklə məşğuldur. Və bu təbii ki, bizi qanə etmir. Çünki ortada fakt varsa da, bununla bağlı araşdırma aparılmalıdır. Sizə bir məsələ mən qeyd edeyim. Bizə qarşı cinayətçi açılarkən baş prokuror rəsmi olaraq bildirmiş ki, biz internetdə işçi elanlarını əlimizdə rəhbər tutaraq ona qarşı cinayət işi açmışıq ki, bu qanunsuzdur. Yaxşı, prokurorluq bizə qarşı cinayət işini internetdəki yazma, tutaq ki, elanlarla əsasən açırsa da, niyəcə yəni bu cürə mətbuatda gedən məlumatlar var, informasiyalar var. Ən azından informasiya var. Faktın doğru olub-olmaması sonraki məsələdir ki, siz bunu araşdırsın. Ümumiyyətlə, araşdırmanı rədd eləmək. Bu məsələnin kökündən qərəz olmanı və faktın özünün doğru olduğunu şübhəsi yaranır təbii olaraq istimaiyyətdə və doğru da şübhələnirik. Ki, bu əgər araşdırmırsa, deməli, bu gözlənilir ki, bu işgəncə izləri içsin. Ondan sonra, bir müddətdən sonra ictimaiyyətin və yaxud da yerli və beynəlxalq təşkilatların təpkisindən və yaxud da özləri sonradan araşdırma başlayırlar və işgəncə izləri itəndən sonra bildirirlər ki, işgəncəyə məruz qalır. Yer gəlmişdən, hər iki gəncə də ekspertiza hələ təyin olunmuyor. Təbii ki, bunlar hamısı qanunsuzdur. Yəni, qanun əgər, tutaq ki, siz polis bildirir ki, işgəncə verilməyibdir. Ancaq qanunlu prosedurları var bunun. Ekspertiza tələb olunur vəkil tərəfinə, özləri tərəfinə. Bu ekspertiza niyə cəlb olunmur? Bax, bu məsələlər bizim ehtimallarımız daha da möhkəmləndirir və biz bilirik ki, bu işgəncələrlə bağlı addımlar atılmalıdır və bizim müraciətimizin də əsasında odurur ki, son dövrlər bu işgəncələrlə bağlı faktlar daha çox mətbuatda və İctimaiyyət arasında yayılır, bilirsiniz, bir neçə gün bundan qədər. Polis bölməsində və adi bir vətəndaşın. Bir polis bölməsində vətəndaşın ölümünlə bağlı məlumat yaldı. Vətəndaşın ailəsi iddia eləyir, vətəndaşın ailəsi deyir ki, bu adam polisə girib, sonra polisin həyətində bizə gəlib deyiblər, götür, bu ölüdür. Bundan başqa Şevirdə baş vermişdi və böyük səs kəsəb olmuşdu, ardınca Sumqayıqda baş vermişdi. Yəni, belə hadisələr çoxdur. Siz girin Google-da bir dənə işgəncə yazın, görün nə qədər faktlar çıxacaq Azərbaycanda polis bölməsində daha çox işgəncələrin verilməsindən bağlı. Bunlar bizi narahat edib hüquq müdafiəsiz kimi və biz öz səsimizi keçmiş siyasi məhbuslar olaraq öz səsimizi qaldırırıq ki, bu məsələlər araşdırmalı və hüquqi qiymət verilməlidir buna. Ümumiyyətlə, son ayların, son bir ilin trendi işgəncə olub. Çünki Mingəçevir hadisələri mən xatırlatım, amma indi vəziyyət elə yatırıb ki, MTN olaylarına görə tutulanların da bəzən işgəncədən şikayət etdiklər bildirilir. Xüsusən, mən misal çəkə bilərəm, Naxçıvan MTN-nin keçmiş rəisinin işgəncədən belə deyək, şikayətlənməsi, mətbuatı bu barədə, məlumatların çıxması. İşgəncənin indi diqqətə gətirilməsi nə deməkdir? Göz qorxutmaq məqsəd daşıyır, yoxsa artıq əlatsız qalıblar? Mən ümumiyyətlə,
bunun hansı necə olmağının mənim üçün əhəmiyyəti yoxdur bir hüquq müdafiəsi olaraq. Mənim üçün əhəmiyyəti odur ki, burada işgəncə faktı var və 21-ci əsrdə Azərbaycan Avropa Şurasının üzvü olaraq, Azərbaycan ATƏT-in üzvü olaraq və Avropaya inteqrasiya, bəşəri dəyərləri əlində rəhbər tutaraq, ən azından konstitusiyasında bunu, qanunlarında bunu təsbit edirək və işgəncələrlə bağlı, digər həbs olunanlara qarşı münasibətlə bağlı müəyyən paktlara qoşularaq, beynəlxalq sənədlərə qoşularaq öhdəliklər götürür və bu öhdəliklər də işgəncələri istisna eləyir. Qeyri-insan rəftarı, ləyaqəti, alçatmanı istisna eləyir. Və biz bunların hüquq çərçivəsində, əgər cinayət varsa da, hüquq müstəvzində araşdırılmasının tərəfdarıyıq və heç bir işgəncənin fundamental olaraq aradan qaldırmasının belə deyək də tərəfdarıyıq. Baxın, siz bir misala toxundunuz, Naxçıvan Milli Təhlükəsizlik keçmiş nazirinin işgəncəyə məruz qalmasına bağlı. Bu fakt onu göstərir ki, bu işgəncə hansısa şəxslərə qarşı olmur konkret. Və davamlı olaraq bu aradan qaldırılmazsa, bu günlərin bu şəxslərə qarşı, sabah digər şəxslərə qarşı, ola bilsin o polisdə həmin işgəncəyə məruz qalanların özləri sabah işgəncəyə məruz qala bilərlər. Sözünüzdə qüvvət olaraq Naxçıvan MTN-i bir vaxtlar işgəncə üzrə az çıxartmışdı. Hindi polis bölməsində görürük biz bunu, amma vaxtı ilə Naxçıvan MTN-inə sağ girib ölü çıxanlar var. Təbii ki, mən xatırlayıram orada Turad Zeynalov orada işgəncə və onun üzərində ciddi işgəncə izləri var idi və onu dandılar ki, işgəncəyə məruz qalmayıb və o digər xəstəlikdən ölübdü. Amma bunun özü ən azından bir ilahi ədalətin olmağını göstəricisidir. 2-3 il bundan qabaq özü işgəncələr üzrə ad çıxartmış bir nazirlik və bir nazir özü işgəncəyə məruz qalmağından şikayət edir. Bu, siz nətərdir? Biz məsələyə heç vaxtı bir nəfərin üzərində tutaq ki, kimsə işgəncəyə məruz qalır, bu qalmamalıdır, başqası məruz qalmalıdır formatından yaraşmırıq. Biz ümumiyyətlə prosesə fundamental yanaşmanın tərəfdarıq ki, işgəncə olmamalıdır. Bu işgəncə aradan qalmalıdır. Əgər kimsə cinayət əməli varsa da o hüquqi qiymət verilməlidir. Təbii ki, məhkəmə müstəqilləşməlidir və müstəqil qiymət verilməlidir. O cümlədən ibtidai istintaqda, prokurorluqda. Amma biz görürük ki, müəyyən işgəncələrə vaxtı ilə göz yumağın və yaxud da birbaşa özü iştirakçısı olan, dolayısı yolu iştirakçısı olan sonradan özləri həm işgəncələrdən, həm qeyri-insan rəftardan, həm saxlanma şəraitindən şikayət edirlər. Baxın, MTN olayından bugün mən oxudum ki, Akif Çovdarov səhhəti pisləşib, digər belə hallar biz davamlı olaraq görəcəyik, eşidəcəyik, oxuyacaq. Vaxtı ilə bu adamlar özləri o prosesin iştirakçısı olublar. Birbaşa. Bu adamlar bu prosesi... Qanunsuz olaraq insanlara baskı yapıblar. Bu məsələlər nə qədər ki, aradan qaldırılmır. Bunun özündən, bununla bağlı bir, belə deyək də, bir həyəcan siqnalı çalmaq lazımdır ki, bu məsələlər aradan qaldırılmalıdır. Nə qədər ki, işgəncə faktı, işgəncə halları aradan qaldırılmır, bu məsələnin üzərinə gedirmir, bununla bağlı hüquqi qiymət verilmir, bu məsələ hər kəsi əhatə edə bilər. Bir maraqlı məsələ var, siz toxundunuz hüquq müdafiəçiləri məsələsində. Ard-arda bu qədər proseslər baş verir. Polis bölməsində biz dedik son işgəncə faktları, bu gənclərin həbsi, bundan sonra bu gənclərin işgəncəyə məruz qalması, ombudsmanın belə bir mövqeydən çıxış etməsi, amma Azərbaycanda müraciəti imzalayanları kənara qoyaq, çünki onlar keçmiş siyasi məhbus adında imzalayıblar bu müraciəti. Amma heç bir hüquq müdafiəçisi bununla bağlı səsini çıxartmır. Mən təbii ki, bilirsiniz, 2013-cü il prosesindən sonra vətəndaş cəmiyyətinə və QHT-lərə mülkdə olan baskılardan sonra hüquq müdafiəçiləri də arasında seçim yarandı. Bəli, təbii, bir qrup hükumətin mənafiyyini müdafiə edən tərəfdə getdi, səhv tutdu. Bir qrup isə həbsxanaya və yaxud da ölkədən kənara qovulmağa məhkum olundu. İndi həbsxanada olanlar qayıdıb və onlar fəaliyyətlərini davam elətdirlər. Amma digər şəxslər, yumşaq desək, hökumətin tapşırığını gözləyirlər ki, onların reaksiyası necə olacaq və o reaksiyanın, o açıqlamaların sərhədlərinə uyğun olaraq fəaliyyət göstərsinlər. Siz hüquq müdafiəçisi müstəqil olmalıdır. Əgər hüquq müdafiəçisi müstəqil deyilsə də, hansısa qrupun, mən bunu istisna eləmirəm. Yəni, söhbət iqtidardan, müxalifətdən, istənilən siyasi qurumunun tərəfində olmamalıdır. Hüquq müdafiəsi müstəqil olmalıdır. Əgər pozuntu varsa da, əgər hər hansı vətəndaşın, hər hansı toplumun hüquqları pozulursa da buna öz səsini qaldırmalıdır və hər şeyin qanuna uyğun olduğu şəkildə aparmasının tərəfdarı olmalıdır. Belə olmadığı halda tərəfli fəaliyyət yaranır və tərəfli fəaliyyət olanda da artıq bunun hüquq müdafiəçiliyi sual altına düşür.
Amma bir məsələ var. Dediniz ki, parçalanma yarandı, amma insan faktoru var ortada. Hansısa bir insanın taleyi var ortada. Bu hüquq müdafiəçiləri burada niyə hökumətin mövqeyini müdafiə etsinlər ki? Yəni burada niyə qorxunurlar, niyə çəkinirlər? Axı həmin o insan həm də bu hökumətin, bu hakimiyyətin vətəndaşıdır. Yəni bu dövlətin vətəndaşıdır. Təbii ki, bizim yanaşmamız sizin qeyd elədiyiniz kimidir. Yəni, biz istənilən vətəndaşa tanımağımızdan asılı olmayaraq, heç biz bizə bağlı olmağından asılı olmayaraq, biz də həmişə onların hüquqlarını müdafiə eləmişiz. Bilirsiniz ki, biz seçki müşahidəsindən, seçki hüquqlarına məşğul olmuşuq. Ölkədə 4 milyondan artıq seçici var. Mən onların heç birini tanıya biləcəyəm, hamısını tanıya bilmərəm. Çox cüz hissəsini tanıya bilərəm, mən yaxın. Amma mən o insanlarınla hüquqları, səslərin uğrunda həmişə mübarizədə olmuşuq və onların səslərinin, hər bir vətəndaşın səsi uğrunda mübarizə aparmışıq. Amma təbii ki, siz qeyd elədiniz bu ölüm məsələsi ən ağır məsələdir, yəni ölüm, işgəncə məsələsi. Mən istəyərdim ki, digər hüquq müdafiəçiləri, ümumiyyətlə bu prosesdə məşğul olan qeyri-hökumət təşkilatları öz səslərini ucalsınlar, hökumətdən sorğu göndərsinlər, ombudsman aparatından ciddi işləsinlər, ora öz etirazlarını bildirsinlər ki, bu məsələ niyə ciddi araşdırılır. Amma təəssüflər olsun ki, biz bunu görmürük. Məsələnin digər hissəsi, sualı onlar daha yaxşı cavab verə bilərlər ki, niyə bunlar ölüm hadisələri və işgəncə məsələlərlə bağlı heç bir araşdırma aparmasından bağlı addımlar atmırlar. Aydındır. Bəşir bəy, bir yanaşma var idi son vaxtlar, xüsusən də bu mart ayında baş verən proseslərdən sonra mən əfvi nəzərdə tuturam. 14 nəfər azadlığa çıxdı, ondan sonra Leyla Yunus, Arif Yunusla bağlı belə deyək, şərti azadlıq verildi, Rauf Mirqədirov şərti azadlığa çıxdı. Bunun ardınca bir sıra xoş belə mesajlar gəlməyə başladı və İlqar Məmmədovun və Xədicə İsmailovanın da yaxınlıqda azadlığa çıxacağı gözlənilirdi, amma biz İlqar Məmmədovun həbsdə qaldığını gördük və ardınca da yenidən bu həbslər, gənclərin həbsləri baş verdi və bu işgəncə faktlarını biz eşitməyə başladıq. Nə baş verir ölkədə? Bu yumşalma bir imitasiya idi mi, yoxsa bu hansısa bir əlin buna imkan verilməsidir? Təbii ki, məsələ burasındadır ki, bizim də əvvəldən və həbsdə olan dövrdən, həbsdən sonra da yanaşmamız məsələnin kökündən fundamental olaraq həll olunmasıdır. Yəni, yanaşma dəyişməlidir vətəndaş cəmiyyətinə, o cümlədən fəallara qarşı. Hər şey həbslə, məhdudiyyətlərlə həll oluna bilməz. Yəni, bu nə Azərbaycanda, nə Azərbaycandan əvvəl digər ölkələrdə, nə tarixdə bu məsələlər heç biri müsbət həllini tapmayıb. Bu məsələ konsensus yolundan həll olunmalıdır və müsbətə doğru həll olunmalıdır. Təbii ki, bizim dediyimiz istiqamətdə. Vətəndaş cəmiyyətinin problemləri həll olunmalıdır. Qeyri-hökumət təşkilatlarla bağlı məhdudlaşdırıcı maddələr var. Qeyd edelim, bu yaxınlarda bununla bağlı sənət yayılacaqdır bizim. Bu aradan qaldırılmalıdır. Yəni, bunlar olandan sonra biz burada haradasa inkişafın və onların maliyyəşməsi, ölkədə ifadə, toplaşmaq, söz və mətbuat azadlığına bağlı problemlər həll olunandan sonra, ondan sonra biz qeyd edə bilərik ki, bəli, ölkədə müsbətə doğru irəliləyişlər biz gördük və bu davamlı olaraq baş verəcəkdir. Amma az müddətdə, tutaq ki, biz zaman-zaman illər uzunluğu bunu görürük. Bir qrup adam həbsdən azad olunur, sonra digər bir qrup həbs olunur. Amma bir müddət oldu ki, bir sabitlik dövrü oldu. Yəni, həbslər olmadı. Yəni, belə deyək, insanlar biraz arxainlaşmağa başladı və yumuşalma barəsində xəbərlər gəlməyə başladı. Amma birdən-birə də bu hadisələr ard-arda baş verməyə başladı. Həmin o polis bölmələrindəki işgəncələr, Sadar Şəkərliyə 10 il azadlıqda məhrum etmə cəzası, Fuad Qəhrəmanlının cəzasının yeni bir maddi ilə artırılması, yəni yeni ittiham irəli sürülməsi və bu, indi də həmin bu gənclərin həbsi belə deyək də son damla oldu ki, bu prosesin belə deyək tamamilə ümidlər puça çıxdı. Mən yerinə deyirəm, məsələ fundamental yanaşma dəyişməlidir. Biz onu tərəfdarırıq ki, siyasi proseslərə, ümumiyyətlə məsələlərdə həm vətəndaş cəmiyyətinlə, həm həbs olunmaqla, həm işgəncə, bu məsələlərdə vətəndaşların konstitusiyanın hüquqları qorunmalıdır və məhkəmələr müstəqilləşməlidir, məhkəmələr siyasi qərar verməməlidir. Nə qədər ki, məhkəmə müstəqil deyil, biz bu məsələnin həll olunmasını iddia edə bilmərik. Məhkəmə siyasi qərar verirsə də, heç vaxtı bugün məhkəmə bunu azad edəcək, bir ildən sonra həmin məhkəmə siyasi qərarından başqasını həbs edəcək.
Biz bu davamlı baş verən bir prosesdir. Sizin qeyd elədiyiniz kimi yumşalma məsələsini bu mən şəxsən bunu yumşalma kimi qəbul eləmirdim. Düzdür, həbsdən azad olunmalar var idi, müəyyən qrup. Təsəvvür edin ki, QHT-lərin çox az hissəsinin bank hesabından həbs götürülür. Eyni zamanda müəyyən QHT-lər var ki, onların o cümlədən bizlə əməkdaşlıq etmiş könüllülərin birliyi, Demokratik Yunanistika məktəbinin bank hesablarında həbslər durur. Biz bunu necə yumşalma kimi götürə bilərik? Yəni bu necə ola bilər ki, orada da belə deyək də iki seçilmə var. Yəni bir qrupun hansı ki mədən sənayesində şəffaflıq koalisiyasına əməkdaşlıq edir, onların bank hesabına həbs götürülür və onlar fəaliyyət göstərə bilirlər. Digər qrupun bank hesabına həbslər qalır. Bu məsələləri biz müşahidə edirik və görürük ki, əslində yumşalma heç də bizim gözlədiyimiz, bizim arzuladığımız, bizim illər uzunun bu məsələni hökumətin qarşısında qaldırdığımız kimi icra olunmur. O istiqamətə getmir. Yenə də müəyyən müddətli, mövsümü xarakter daşıyan yumşalma baş verir. Qayda xüsusən o həbslərlə bağlı olan məsələyə, siz hökumət hər bir siyasi məhbusa həm həbs edərkən, həm azad edərkən xüsus olaraq yanaşır. Biz düzdür, hamısına yanaşırıq ki, düzdür. Düzdə yanaşırıq, bunlar siyasi məhbusdur, vizan məhbusdur. Amma hökumətin hər kəsə yanaşmasında bir fərqlilik var. Tutaq ki, bax, gənclərlə bağlı yanaşma. Onlar Heydər Əliyevin heykəlini yazdıqları üçün heykəlini yazıblar və orada hökumətə xoş olmayan ifadələr işlədiblər və təbii ki, həmin şəxs rəhbərliyi elədiyi partiya hakimiyyətdədir, həmin şəxsin oğlu prezidentdir və Azərbaycanda da vəziyyətin, insan haqlarının biz nə vəziyyətdə olduğunu bilirik və bu şəxslərin bu üzrə cəzalandırılması bizə təəccüblü olmamalı idi. Yəni, biz başqa Avropa ölkəsində yaşamırıq ki, belə bir hadisənin başqa cürə cəzalandırmasını və yaxud da cəzalandırmamasını. Amma ən azından bir xuliqanlıq ittihamı real sürülə bilərdi. Yəni, tamam başqa narkotik ittihamı ilə bunların cəzalandırılması, cəzanın daha da sərtləşdirilməsi üçün gəldi. Cəzanın daha sərtləşdirilməsi, onlara qarşı olan işgəncə, qeyri-insani rəftar hadisənin nə dərəcədə hakimiyyətin yuxarı təbəqəsində qıcıq yaratdığını göstəricisidir. Bunun bu cürə yayılması onlar tərəfindən çox pis qəbul olunur və təbii ki, o pis qəbulun da qarşılığı pis verilir. Yəni, təbii ki, onlar kontekstindən mən bunu deyirəm. Aydın. Şəxsən başqa cürə davrana bilərdim. Məsələ burasındadır ki, onun özünlə bağlı cinayət məcəlləsində maddə var. Həm tarixi abidələrlə bağlı, o cümlədən hətta belə deyir, əgər bu qəbir yeri kimi götürülməsə də, qəbir üzərində də hər hansı bir hərəkətlər edərkən də məsuliyyət yaradır. Amma bunlara digər maddələr vermək, ciddi işgəncələrə məruz qoymaq, ağırlaşdırıcı narkotik maddə vermək, onlara qarşı olan əsəbin göstəricisidir. Qıcığın göstəricisidir. Yer gəlmişik, məhkəmələrlə bağlı danışdıq. Mayın 25-i Xədicə İsmayılovanın Ali Məhkəmədə kassasiya şikayətində baxılacaq. Gözləntiniz nədir? Məhkəmədən gözləntiniz nədir? Açığı məhkəmələrlə bağlı proqnoz vermək, ümumiyyətlə Azərbaycanda proqnoz vermək çox çətindir. Amma yenə dediyim kimi, Azərbaycanda siyasi məhbuslara hakimiyyətin öz yanaşması var. Və ya qeyd elədiniz, bir qrupadan buraxıldı, amma İlqar Məmmədov və Xədicə İsmayılovaya bu şamil olunmadı. Təbii ki, biz arzu eləyərdik ki, Xədicə İsmayıl bir jurnalist olaraq həbsdə qalmamalıdır və biz bunu Azərbaycan adına yaxşı qəbul olunmadığını fərqindəyik və bilirik ki, bu getdikcə dünyada daha çox, belə deyək də, səsi daha çox qalxır və Azərbaycanın onsuz da yaxşı vəziyyətdə olmayan imicinə, bütün o, belə deyək, arzu olunmaz siyahlarda öndərliyinə daha da bir təkam vermiş olur. İstəyərdik ki, Xədicə İsmayılova Ali Məhkəmədən azadlığa buraxsın. Amma təbii ki, bizim istəyimizlə hər şey baş vermir. Mənim gözləntim hələlik pozitiv deyil. Təşəkkürümü bildirəm, Bəşir bəy. Gəldiyiniz üçün, suallarımızı cavablandırdığınız üçün qonağımız, keçmiş siyasi məhbus, hüquq müdafiəçisi, Seçkilərin Monitoring və Demokratiyanın Tədrisi Mərkəzinin sədri müavini Bəşir Süleymanlı idi. Aktual verilişi burada işini yekunlaşdırır. Növbəti görüşlərə dək salamat qalın.